33-cü yay Olimpiya oyunlarında müxtəlif idman növlərində gedən gərgin mübarizələri maraqlı edən əsas cəhətlərdən biri də azarkeşlərdir. Fransa paytaxtında reallaşan 4 illiyin ən mötəbər multidman tədbirinə 15 idman növündə 17 ayrı proqramda 48 idmançı ilə qatılan Azərbaycan millisinin də Paris tribunalarında azarkeşləri var. Azərbaycan İdman Könüllüləri və Azarkeşləri İctimai Birliyi bundan əvvəlki beynəlxalq yarışlarda, həmçinin Polşada reallaşan Avropa oyunlarında da idmançılarımıza dəstəyini əsirgəməmişdi. Onlar bu ənənəni Parisdə də davam etdirirlər. Bizim İctimai Birliyi təşkilatımız artıq 2 ildir fəaliyyət göstərir. Amma biz fərdi olaraq da bundan əvvəl də idmançılarımız həmişə dəstək olmaq üçün səfərlər eləmişik. Həm yerli ölkədə daxilində keçirilən beynəlxalq çempionatlar olsun, istəyir xaricdə olanlar. Və Gənclər və İdman Nazirinə də mən öz təşəkkürümü bildirmək istəyirəm ki, bizə bu şəraiti yaradır ki, biz gəlib idmançılarımıza dəstək oluruq. Hidayətin yarışı ilə başlamışıq biz və çox sevincli haldır ki, yəni ki, bizim də bir dəstəyimizin bir nəticəsi oldu ki, həm də qızıl medal qazandıq. Bundan əvvəl qılınc oynatma yarışında da idmançımızı Anna Bastanı dəstəkləmişik. Gimnastika yarışında da iştirak eləmişik. İndi də artıq güləş yarışları başlayıb və inanıram ki, bu günlər ərzində bizim qızıl medalların davamı buradan gələcək. Həm bir azərkeş kimi, həm də bir vətənpərvər insanlar kimi dünyanın arasında olur olsun, bayrağımızı adətən görəndə belə bizə verir, o stimul verir. İdman yarışlarında isə bu 2 qat, 3 qat olur. Həm də həmçinin burada, məsələn, deyək ki, Parisdə istər-istəməz hamısı bizi sevmir, təbii ki, normaldır və orada o stimul bizə 5 qat, 10 qat verir. Amma biz belə yerlərdə, belə meydanlarda əlavə əhval-ruhiyyə ilə dəstəyimizi göstəririk. Baxmayaraq ki, ev sahibi azarkeşləri daha çox olurlar zalda, daha səsli kili olurlar. Amma biz də az olsaq belə sayımız nisbətən Polşadakindən də azdır, bilirsiniz. Ona rəğmən yenə də səsimizi çıxardırıq, idmançıya dəstəyimizi çatdırırıq. Yenə də çəkimizi çəkənlər olur, yaxınlaşıb şəkil çəkdirmək istəyənlər olur. Yəni biz ümid eləyərdik ki, bu gələcək illərdə daha çox da gələcək olimpiyadalar daha çox azarkeşlə iştirak eləyək, daha çox zallarda məsələn sayımız ən azı 20-30-40 olsun ki, biz daha güclü dəstək verə bilərik. Düzdür, yenə də bütün dəstəyimizi çatdırırıq. Yenə də heyran olurlar. Yəni sayımız az olsa belə. Qeyd edək ki, Paris 2024 yay Olimpiya oyunları avqustun 11-də başa çatacaq.